Bir ay ərzində vətən müharibəsində Ermənistanın məhv edilən və hərbi qənimət kimi götürülən texnikasının dəyəri 2,7 milyard Birləşmiş Ştatlar dollarını ötüb. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı mətbuat konferansında məlumat verib. Qurum rəsmisi bildirib ki, cəmi bir ay ərzində Ermənistana vurulan hərbi ziyan ölkənin ümumi hərbi xərclərini 4 dəfə üstələyir. Ermənistan 79 ədəd piyadaların döyüş maşını, 275 müxtəlif çaplı top, 106 mina atan, 53 tank əleyhinə vasitədən məhrum edilib. 82 qrad qurğusu, 2 uraqan yaylım atəşli raket sistemi, 1 toz sistemi məhv edilib. Eyni zamanda 4 tor, 40-a yaxın osa, 4 kub, 1 kruq, 2 S-125 zenit raket kompleksləri və qurğuları zərərsizləşdirilib. Həmçinin 6 S-300 atıcı qurğusu, 1 aşkar etmə stansiyası, 1 lokator, 1 toçka U, 2 Elbrus əməliyyat taktiki raket kompleksləri məhv edilib. Əlavə olaraq 20 silah sursatla dolu olan 231 yük avtomobili məhv edilib. 173 yük avtomobili isə hərbi qənimət kimi götürülüb. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı bildirib ki, təkcə bir S-300 raket kompleksinin dəyərinə Ermənistanda 500 min pensiyaçının bir il ərzində təqaüdünü vermək mümkün idi. Ermənistana bu zərəri bağlamaq üçün uzun illər tələb olunur. Ermənistanın bu yaxınlarda dövlət büdcəsinə müvafiq dəyişikliklər edilmiş, müdafiə xərcləri 82 milyon dollar artırılmışdı. Ermənistana bir ay ərzində dəyən hərbi texnika və sursat nöqteyi nəzərindən ziyanın maliyyə dəyəri Ermənistan dövlət büdcəsindəki artımdan 33 dəfə çoxdur. Bu ziyanı aradan qaldırmaq üçün Ermənistana əgər kənar yardımlar olmayacağı təqdirdə 25 il vaxt lazımdır. Ermənistanın valyuta ehtiyatlarının Azərbaycanın valyuta ehtiyatlarından 20 dəfə az olduğunu deyən Vüsal Qasımlının sözlərinə görə, düşmən ölkənin hərbi xərclərinin ümumdaxili məhsulda xüsusi çəkisi 10% ətrafındadır. Bununla da Ermənistan dünyada ən çox hərbiləşmiş az sayılı ölkələrdən hesab olunur. Beynəlxalq təşkilatlar və üçüncü ölkələr bu ölkəyə hər hansı yardım edərkən, bu vəsaitlərin terrorizmin maliyyələşdirilməsinə sərf olunacağını nəzərə almalıdır. Vüsal Qasımlı deyir ki, işğalı davam etdirmək üçün hərbi xərclərini artıran Ermənistanda milli valyuta olan dramın devalvasiyası qaçılmazdır. Ermənistanın rezerv aktivləri cəmi 2,6 milyard dollardır və Beynəlxalq Valyuta Fondunun hesablamalarına görə ilin sonuna qədər bu daha da azalacaqdır və bu rezerv aktivlər onun hərbi texnika və sursat nöqteyi nəzərindən ziyanlarını qarşılamaq iqtidarında deyil. Kredit reytingləri aşağı düşmüşdür. Ermənistanın işçi qüvvəsi 210 min nəfər dövriyyədən ayrılaraq mobilizasiya adı altında hərbi səfərbərliyə cəlb edilmişdir ki, bu da Ermənistan iqtisadiyyatı üçün ilin sonuncu rübündə 1 milyard dollar əlavə itki deməkdir. İşğal edilmiş ərazilərimiz azad edildikdən sonra orada olan torpaq, su, meşə resursları, qızıl və filiz ehtiyatları və digər resurslar ölkə iqtisadiyyatına müsbət təsir edəcək. Həmin ərazilərdə 155 adda filiz ehtiyatları, 6 qızıl ehtiyatı, mineral su ehtiyatları var. Qızıl ehtiyatları 132,4 tondur və indiki qiymətlərlə bunun dəyəri 8 milyard dollar edir. Orada olan digər filiz ehtiyatları da onu göstərir ki, işğal olunmuş ərazilərdə metallurgiya və dağ mədən sənayesini inkişaf etdirməklə Azərbaycan milyardlarla dollar əlavə gəlir əldə edəcək. Zümrüd İbrahimova, Mir Rəsul Cəfərov, ATV Xəbər.